Gəncə şəhəri Nizami rayon polis idarəsinin əməkdaşları karantin rejiminin qaydalarının təmin olunması istiqamətində tədbirləri davam etdirir. Belə ki, polis əməkdaşları karantin rejimi ilə əlaqədar şəhər ərazisində həm profilaktiki, həm də reyd xarakterli tədbirlər həyata keçirib. Nizami rayon polis idarəsinin əməkdaşları iri supermarketlərdə, əczaxanalarda və fəaliyyətinə icazə verilən digər qapalı məkanlarda olublar. Sosial məsafəni gözləməyən, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb ediliblər. Tədbir zamanı sahibkarlar, eləcə də alıcıların diqqətinə, sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılıb.